2008 2.7 Toyota Prado 18.900 manata avtomobilimiz çıxır satışa. Təkrar qeyd edirəm. 2008 Texpasport 2.7 benzin mühərrik, təkərləri təptəzə, kosmetika qaydasında və belə bir Toyota Prado 18.900 manatla avtomobilimiz çıxır satışa. Çox təcili satılmalıdır. Texpasportla sahibinin adınadır. Təkərlərin dördü də yenidir. Salon səliqəlidir, cırığı söküyü zədəsi yoxdur. 230 min kilometr yürüşdə bax belə bir Toyota Prado çıxır satışa, çox təcili satılır. 2008, təkrar qeyd edirəm. 2008 Texpasport. Avtomobilimiz 2.7 benzin mühərrikdir. Avtomobilimizin mühərriki surətlər qutusu qaydasında, təkərləri qaydasında. 7 yerliyinə kimi üstündədir avtomobilin. Avtomobilimizin qiyməti 18.900 manat. Sahibidir, 400 manat zəhmət haqqımızdır. Avtomobil salondadır.